Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanla Rusiyanın dövlət başçısı Vladimir Putin arasında telefon danışığı olub. Bu barədə Kreml məlumat yayıb. Qeyd edilib ki, tərəflər Dağlıq Qarabağda siyasi prosesin fəallaşmasını müzakirə ediblər. Putin Türkiyənin ATƏT Minsk qrupunun üzvü olaraq Dağlıq Qarabağda münaqişənin deeskalasiyasına konstruktiv töhfə verəcəyini ümid etdiyini bildirib. Danışıq Türkiyə tərəfinin təşəbbüsü ilə başlayıb. Bu arada telefon danışığı ilə bağlı Türkiyə Cumhurbaşkanlığı da açıqlama yayıb və bildirilib ki, telefon danışığında Türkiyə-Rusiya münasibətləri, həmçinin Azərbaycan-Ermənistan məsələsi, Suriya və Liviyadakı vəziyyət müzakirə olunub. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycan torpaqlarına hücum edərək yeni gərginlik yaratmış Ermənistanın 30 illik işğalı davam etdirməyə çalışdığını qeyd edib. Erdoğan Türkiyənin həm Minsk qrupunun üzvü, həm də ikili münasibətlər çərçivəsində bu məsələnin əlinin tərəfdarı olduğunu ifadə edib. Göründüyü kimi artıq Rusiya nizamlanma prosesində Türkiyənin Minsk qrupunun üzvü kimi roluna işarə edir. Türkiyənin nizamlanma prosesində cəlbini istəyən tərəf bizik. Görünən budur ki, artıq bizim təklif etdiyimiz 2 plus 2 formunu reallaşmaq üzrədir. Bütün bunlar Türkiyənin artıq münaqişənin nizamlanmasında vacib aktora çevrildiyini şərtləndirirmi? İctimai siyasi proseslər beynəlxalq əlaqələr mərkəzinin sədri Samir Adıgözəldi baş xəbərə açıqlamasında deyib ki, Türkiyə regionun ən güclü dövlətidir. Bizimlə qardaş olan bu ölkənin həm də çox güclü ordusu var. Son vaxtlar Türkiyə öz regionunda baş verən proseslərə ciddi müdaxilə edir. Ankaranın mövqeyi heç vaxt qızışdırıcı olmayıb. Türkiyə bütün münaqişələrdə zəif və haqlı olanı müdafiə edib. Biz bunu İraqda, Suriyada və Liviyada açıq-aydın gördük. Qarabağ məsələsinə qarışmaq üçün Türkiyənin bir neçə aspektdən haqqı var. Birincisi, bu münaqişə onun sərhədlərindədir və qardaş ölkəsi haqsızlıqlara məruz qalır. İkincisi, Türkiyə ATƏT-in üzvüdür. Əvvəl Dağlıq Qarabağ münaqişəsi ilə bağlı fərqli fikirlər bildirilirdi. Artıq Putin səviyyəsində Türkiyənin nizamlanma prosesində rolunun vacibliyinə işarə olunur. Bu isə o deməkdir ki, münaqişə və onun ətrafında yeni reallıqlar hakimdir. Türkiyə ilə hesablaşırlar və Türkiyənin nüfuzu artır. Türkiyə ordusu NATO-da ikinci yeri tutur. O istənilən hərbi siyasi problemi həll edə bilər. Buna görə əlbəttə Qərb tərəfindən bu cür açıq təzyiq göstərilir. Türkiyə-Azərbaycan qardaşlığını pozmağa və ya müəyyən qədər zəiflətməyə yönəlir. Hazırda Türkiyə dünyada və regionda sabitləşdirici rol oynayır. İlham Əliyev cənabları da doğru qeyd etdi ki, Türkiyə rəhbərliyinin, şəxsən prezidentin və digər rəsmi şəxslərin eskalasiya dövründə fəal və çox dəqiq mövqeyi üçüncü ölkələrin bu münaqişəyə müdaxiləsinin qarşısını aldı. Türkiyənin rolu yalnız müsbətdir və o bizim regionda, o cümlədə münaqişənin həllində daha böyük rol oynamalıdır. Bir sözlə, Türkiyənin münaqişənin nizamlanmasında masada yer alması artıq qəbul edilməyə başlayıbsa, bu yalnız müsbət nəticələr doğura bilər.